Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin, lütfən videonu bəyənin. Rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Naxçıvanda yenidən hərbi təlimlər başladı. Türkiyə ordusunun hələ də geri qayıtmaması və ikinci dəfə hərbi təlimlərə başlaması nədən xəbər verir? Müharibə olacaqmı? Azərbaycanda bir neçə gün bundan qabaq Türkiyə səfirliyinin qarşısında Türkiyə ordusu qal şüarı adı ilə aksiyalar keçirildi və Türkiyə ordusunun Azərbaycanda hərbi bazası yaradılacaqdı. Bu sual hər kəsi düşündürür. Cəbhədə gərginlik qalmaqda davam edir. Əsas sual budur ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov vurğuluyur ki, nə Ermənistana dəstəyi, nə də Azərbaycana bir neçə gün öncəsi Rusiyanın Ermənistanı silahlandırması xəbəri öz təsdiqini tapdı. Hər dəfə də Lavrov və ya Putinin çıxışında bildirir ki, sülh yolu ilə bu məsələni bağlayaq əsas məqsəd nədir? Ermənistanın əli ilə Azərbaycan ələ keçirmək. Hələ də bir çox məsələ qaranlıq qalıb. 30 ildir ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edə bilməyib. Nəyi gözləyirik? Sualına isə cavab budur, danışıqlar gedir. Kartlarda saxlanılan pensiya və maaşların üzərinə faiz gələcək. Bu yenilik ötən gün təsdiqlənən 2018-2020-ci illərdə Azərbaycanda rəqəmsal ödənişlərin genişləndirilməsi üzrə dövlət proqramında öz əksini tapıb. Proqramda birləşdirilmiş kartların hazırlanması və vahid bankomatların qurulması da nəzərdə tutulub. Xəzər TV bununla bağlı sujet hazırlayıb. Bu ötən gün ölkə başçısı tərəfindən təsdiqlənən 2018-2020-ci illərdə Azərbaycan Respublikasında rəqəmsal ödənişlərin genişləndirilməsi üzrə dövlət proqramının tətbiqi sayəsində mümkün olacaq. Proqramın məqsədi vətəndaş, biznes subyektləri və dövlət strukturları arasında nağdsız ödəniş mühitini xeyli genişləndirmək, nağd dövriyyənin həcmini minimum endirmək və nəticədə bank sektorunun maliyyə resursları bazasını gücləndirməkdir. Azexport AZ portalının rəhbəri Zaur Qardaşov deyir ki, əsas məqsədlərdən biri nağdsız ödənişləri təşviq etmək olduğu üçün bank və vergi sistemində islahatlar aparılacaq. Proqramın tətbiqi istehlakçılar üçün də xeyli səmərə verəcək. İstehlakçıların rahatlığını və səmərəli ödəniş sistemini təmin etmək üçün birləşdirilmiş kartların hazırlanması və vahid bankomatların qurulması da nəzərdə tutulub. Proqramda turizmin inkişafı məqsədi ilə əcnəbi turistlər üçün yeni kartların istifadəyə verilməsi də öz əksini tapıb. Bu kartlar vasitəsilə əcnəbilər üçün vergisiz alış-veriş və digər güzəştlər nəzərdə tutulub. Sentyabrın 8-dən Azərbaycanda ictimai yaşa obyektlərinin daxilində xidmət göstərilməsi qaydası açıqlanıb. Pravda az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın sanitar-epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il sentyabrın 8-i saat 00:00-dan yumşalma ilə bağlı qərarında qeyd edilib. Belə ki, ictimai yaşa obyektlərinin daxilində xidmət göstərilən zaman aşağıdakı hallara nəzər yetiriləcək koronavirus pandemiyası dövründə insanların sıx toplaşmasının xəstəliyin yayılma intensivliyinə birbaşa təsirini nəzərə alaraq. İctimai yaşa müəssisələrinə müştəri qəbulu qüvvədə olan norma və qaydalardan 2 dəfə az olmalı və müvafiq olaraq hər adam başına müəyyən edilən sahə 2 qat artırılmalıdır. İctimai yaşa müəssisələrinin qida qəbulu zallarında, otaqlarında, habelə onların açıq hava sahələrində oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdə. Masalar arası məsafələr isə 2 metrdən az olmamalıdır. Hər bir ictimai yaşa müəssisəsinin qarşısındakı lövhədə həmin müəssisənin qida qəbulu yerlərinin ümumi sahəsi. Oturacaq yerlərinin sayı, masalar arası məsafə adam başına müəyyən edilən sıxlıq normaları göstərilməlidir. İctimai yaşa obyekti dedikdə yeyinti məhsullarının istehsalı, emalı, satışı və istehlakının təşkili ilə əlaqədar xidmət fəaliyyətini həyata keçirmək məqsədi ilə istifadə edilən əmlak kompleksi nəzərdə tutulur. İctimai yaşa obyektinin açıq hava sahəsi dedikdə ən azı 3 tərəfdən bütövlükdə hava axınına tam açıq sahə və üzəri tam açıq sahə nəzərdə tutulur. İctimai yaşa obyektlərinin giriş çıxışlarında kasalarda dezinfeksiya məhlulundan istifadə imkanı, o cümlədən dezinfeksiya məhlulundan istifadə üçün müvafiq qurğuların yerləşdirilməsi və həmin qurğuların işlək vəziyyətdə olması təmin edilməlidir. Pensiya təminatı üzrə xidmətlərin keyfiyyətinin artırılması və bu sahədə idarəçiliyin optimal əsaslarla təkmilləşdirilməsi məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun strukturunda növbəti dəyişiklik edilib. Bu barədə qurumdan Big AZ-a məlumat verilib. Qaradağ, Xətai, Binəqədi, Nərimanov, Saatlı, Sabirabad, Şuşa və Zəngilan rayonları üzrə əmək şəraitinə görə güzəştli qaydada pensiya təyin edilmiş və əmək pensiyasına qulluq stajına görə əlavələr müəyyən olunmaqla pensiya təyin edilmiş şəxslərin pensiya işləri DSMF-in həmin rayonlar üzrə şöbələrinin fondun xüsusi şərtlərlə təyinat üzrə mərkəzi filialına verilib. Bununla əlaqədar həmin şəxslərə pensiyalarda 2020-ci ilin sentyabr ayından etibarən hər ayın 14-16 aralığında ödəniləcək ki, bu da onların pensiyalarının hər ay daha tez ödənilməsi istiqamətində daha bir addımdır.
Eyni zamanda Qaradağ, Xətai, Binəqədi, Nərimanov, Saatlı, Sabirabad, Şuşa və Zəngilan rayonları üzrə güzəştli və xüsusi şərtlərlə pensiya təyin olunur. Və təyin olunacaq şəxslər hər hansı sualları olduqda DSMF-nin xüsusi şərtlərlə təyinat üzrə mərkəzi filialına müraciət edə bilərlər. Pensiya təminatı üzrə xidmətlərin keyfiyyətinin artırılması və bu sahədə idarəçiliyin optimal əsaslarla təkmilləşdirilməsi məqsədilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun strukturunda növbəti dəyişiklik edilib. Bu barədə qurumdan Big Aza məlumat verilib. Qaradağ, Xətai, Binəqədi, Nərimanov, Saatlı, Sabirabad, Şuşa və Zəngilan rayonları üzrə əmək şəraitinə görə güzəştli qaydada pensiya təyin edilmiş və əmək pensiyasına qulluq stajına görə əlavələr müəyyən olunmaqla pensiya təyin edilmiş şəxslərin pensiya işləri DSMF-in həmin rayonlar üzrə şöbələrinin fondun xüsusi şərtlərlə təyinat üzrə mərkəzi filialına verilib. Bununla əlaqədar həmin şəxslərə pensiyalarda 2020-ci ilin sentyabr ayından etibarən hər ayın 14-16 aralığında ödəniləcək ki, bu da onların pensiyalarının hər ay daha tez ödənilməsi istiqamətində daha bir addımdır. Eyni zamanda Qaradağ, Xətai, Binəqədi, Nərimanov, Saatlı, Sabirabad, Şuşa və Zəngilan rayonları üzrə güzəştli və xüsusi şərtlərlə pensiya təyin olunmuş və təyin olunacaq şəxslər hər hansı sualları olduqda DSMF-nin xüsusi şərtlərlə təyinat üzrə mərkəzi filialına müraciət edə bilərlər. Azərbaycanda övladlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa görə aylıq müavinət verilməsi təklif olunur. Oxu24.com-un məlumatına görə bununla bağlı sosial müavinətlər haqqında qanuna dəyişiklik təklif edilir. Övladlığa götürülən uşağa görə hansı halda müavinət təyin ediləcəyi də müəyyənləşir. Övladlığa götürülən uşağa görə müavinət valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş 3-18 yaş arası uşağı, o cümlədən 0-18 yaş arası sağlamlıq imkanları məhdud uşağı övladlığa götürən şəxsə 2021-ci il yanvarın 1-dən sonra övladlığa götürülən uşaq üçün təyin olunacaq. Dövlət qulluqçularına ömürlük müavinət yaşa görə müavinət 18 yaşından yuxarı əlilliyi olan şəxslərə əlilliyə görə müavinət, ailə başçısını itirməyə görə müavinət müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal, nəqliyyat və digər xidmətlərə görə müavinətlərdən birini almaq hüququ olan şəxslərin övladlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa görə aylıq müavinət almaq hüququ yarandıqda həmin şəxslərə hər iki müavinət təyin ediləcək. İyul ayının ortalarında Tovuz rayonu istiqamətində Azərbaycan-Ermənistan sərhəddində gedən döyüşlər zamanı Azərbaycan hərbçiləri tərəfindən Ermənistan Silahlı Qüvvələrinin 3-cü Ordu Korpusunun tabeliyindəki 540-cı atıcı alayın qərargah binası və sursat anbarı da məhv edilib. Azeridefense.com xəbər verir ki, bu günlərdə yayımlanan peyk görüntülərinin video analizində bu aydın görünür. Google Maps üzərinin hərbi hissənin xaç şəkilli binası və sursat anbarındakı böyük dağıntı izlərini görmək mümkündür. Məlumatlara görə Harup Kamikadze pası ilə vurulan Sursat anbarı cəbhə xəttinin 7 km dərinliyində yerləşir. Qeyd edək ki, Dövlət Sərhəd Xidməti tərəfindən 2016-cı ilin aprel döyüşlərində həyata keçirilən Harup atışları zamanında düşmənə ağır zərbələr vurulmuş. Çox sayda canlı qüvvə, hərbi texnika və komanda idarə etmə məntəqəsi daxil olmaqla hərbi obyektləri məhv edilmişdir. Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin dosenti, tarix üzrə fəlsəfə doktoru Aslanov Rövşən Bəxtiyar oğlu vəfat edib. Universitetdən reporta bildirilib ki, Rövşən Aslanov 72 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Rövşən Aslanov 1967-1973-cü illərdə BDO-nun Tarix Fakültəsində təhsil alıb. 1974-cü ildən universitetdə pedaqoji fəaliyyətə başlayıb.